великі народи великої країни. Країни сили, країни свободи, народу абсолютного морального лідерства. Böyük ölkənin böyük insanlara, güc ölkələri, azadlıq ölkələri, mütləq mənəvi liderlik xalqları. 9 gündür ki, qaranlıqda yaşayırıq. 9 gün pislik. Bu gözlənilən qaranlıq və şərdən 3 dəfə çoxdur. Biz ən böyük təhlükə anlarında işğala bacardığımız qədər cavab verdik. Qəhrəmanlıqla, həmləliklə, qarşılıqlı yardımla cavab verdik. Biz öz üslubumuzla Ukraynaca cavab verdik. Beləliklə, Avropanın tarixi onu əbədi olaraq xatırlasın. Uşaqlara danışsın, nəvələrinə göstərsin. Kharkov şəhərini bütün qitə tanıyacaq. Çernigov şəhəri, şəhər Sumi, Volnokolva şəhəri, Mariupol şəhəri, Nikolayev şəhəri və bir çox başqa gözəl şəhərlərimiz, yaşayan şəhərlər, 2-ci Dünya müharibəsindən bəri ən pis işğala tab gətirən körpülər. Mən bunu konkret olaraq yerinə yetirilmiş hal kimi deyirəm. Düzdür, hazırda vəziyyətin necə olmasından asılı olmayaraq, strateji baxımından hər şey aydındır. Ukraynalılar Ujgoroddan Kharkova, Kiyevdən Xersona qədər birləşir. Ukraynalılar Kiyev yaxınlığında düşməni təqib edirlər. Oktritka uğrunda döyüşürlər. Gaztomil üçün cəzalandırmaq, Xerson üçün qisas. Bizim Xerson, Ukrayna Xersonu, hansı ki bugün alçatmaya çalışdı, amma alınmadı. Ukraynalılar özlərini göstərdilər. Onlar özlərini ucuz rüsvaçı şouda oynamağa qoymadılar. З подачкою замість допомоги, з пропагандою замість щирості. Російські пропагандисти думали про наших людей як про себе. А побачили, що Rus təbliğatçıları bizim xalqı özləri kimi düşünürdülər və gördülər ki, Xerson sakinləri fəxr edirlər və özlərinə hörmət edirlər. коли в окупації виходять проти Qərarın nə qədər çətin olduğunu başa düşürəm. İşğal zamanı silahlı düşmənlərə qarşı çıxdı. Bunun nə qədər riskli olduğunu hiss edirəm. Amma görürəm ki, bizimkilər işğalçıların qaydaları ilə oynamaqdan imtina edirlər. Xalqımız necə Ukraynalı olaraq qalır? Xalqımız qaranlıqda, müəqqəti də olsa, dövlətimizin yanında necə qalır? залишились очі, вони зможуть побачити Rusiya siyasətçilərinin gözü hələ də olsa, Ukraynanın nə olduğunu görə biləcəklər. Bizim azadlığımız nədir? від телебачення. İşğalçılar düşünürdülər ki, Ukraynalılara televiziyanı söndürə bilərlər. Onlar elektrik enerjisini söndürə bilərlər. Düşündülər ki, bu Ukraynalılara tabi olmağa məcbur edəcək. Підкоритися. Але навіть якщо Amma sən bizi oksigendən məhrum etsən də dərindən nəfəs alacaq və deyəcək ki, torpaqlarımızdan gedin. геть з нашої землі. Hətta tam qaranlıqda da biz həqiqəti görürük və gözümüzdə qaralıncaya qədər döyüşəcək. Çünki biz işığın döyüşçüləriyik və bugün yer üzündə heç kim bu xəttin pofos olduğunu deyə bilməyəcək. Репліка пафос. 9-й день війни. У багатьох з нас прийнято на 9 днів згадувати тих, кого з нами. Müharibənin 9-cu günü. Bir çoxumuz üçün 9 gün yanımızda olmayanları xatırlamaq adətidir. Ukrayna uğrunda şəhid olan hər kəsə əbədi xatirə. Təəssüf ki, bugün deyəsən başqa bir şey. Təhlükəsiz zəmanətləri və vədlərini qeyd etməyin vaxtı çatıb. Alyansların müəyyən edilməsi, bəziləri üçün ölü kimi görünən dəyərlər. Для декого, здається, Bugün NATO'nun baş sammiti baş tutub. Zəif zirvə, qarışıq zirvə. Sammit onu göstərir ki, heç də hamı azadlıq mübarizəsini Avropanın bir nömrəli məqsədi hesab etmir. NATO'nun bütün kəşfiyyatı düşmənin planlarından yaxşı xəbərdardır. знають плани ворога. Onlar da Rusiyanın hücumu davam etdirmək istədiyini təsdiq ediblər. 9 gündür amansız müharibənin şahidi olduq. Şəhərlərimizi viran qoyurlar. İnsanlarımızı, uşaqlarımızı, yaşayış məhəllələrini atəşə tuturlar. Kilsələr, məktəblər, normal insan həyatını təmin edən hər şeyi məhv edirlər və bunu davam etdirmək istəyirlər. Yeni zərbələrin və itkilərin qaçılmaz olduğunu bilən NATO bilərəkdən Ukrayna səmasını bağlamamaq qərarına gəldi. Закривати небо над Україною. Ми вважаємо, що країни НАТО самі створили наратив, що начебто закриття неба над Україною Hesab edirik ki, NATO ölkələri özləri belə bir rəvayət yaradıblar ki, Ukrayna səmasının bağlanması Rusiyanın NATO'ya qarşı birbaşa təcavüzünə səbəb olacaq. Bu özünü hipnozdur. у рази сильнішою, ніж є у нас. Ви повинні були Əmin deyiləm. Baxmayaraq ki, onun bizdən qat-qat güclü silahı ola bilər. İnsanları düşünmək lazımdır. İnsanlar haqqında. Bəs siz bugün həmin sammitdə nə haqda düşünürdünüz? також і через вас.
Bugündən öləcək bütün insanlar da sizin üzünüzdən öləcək. Sizin zəifliyiniz, sizin birlik olmamanıza görə. NATO'nun qərar verdiyi yeganə şey Ukrayna üçün 50 ton dizel yanacağını öz satın alma sistemi vasitəsilə ötürməkdir. Щоб краще горіло. Але він для нас вже згорів у вогні російських військ. Хіба такого НАТО ми хотіли? Хіба такий альянс ви будували? Сьогодні керівництво альянсу Bu yanacağın nüvə silahından imtina müqabilində Ukraynaya sülh və ərazi bütövlüyünə zəmanət verən Budapeşt memorandumunu yandırmaq üçün lazım ola bilər. Siz ortaq Avropamız, ümumi azadlığımız, ümumi gələcəyimiz üçün tökülən qanımızın əvəzini litrlərlə yanacaqla ödəyə bilməyəcəksiniz. ви не зможете відкупитися літрами палива. Amma mən ölkəmizin NATO'dakı dostlarına minnətdaram. Dostlarımızın, tərəfdaşlarımızın çoxlu ölkələri var. Dövlətimizə kömək edənlər nə olursa olsun, işğalın ilk günündən və buna görə də özümüzü tək hiss etmirik. Mübarizəmizi davam etdiririk. Biz dövlətimizi qoruyacağıq. Biz torpaqlarımızı azad edəcəyik. Qəhrəmanlarımıza təşəkkürlər. Bugün müdafiəmiz üçün şəxsi şücaətinə və fədakar fəaliyyətinə görə 76 Ukrayna qəhrəmanı orden və medallarla tədvir etdim. Təəssüf ki, onlardan 37'si ölümündən sonra mükafatlandırılır. Ми продовжуємо боротись, ми захистимо нашу державу, ми звільнимо нашу землю завдяки нашим героям. Я сьогодні нагородив орденами Birləşmiş Qüvvələr əməliyyatının komandanı general-leytenant Aleksandr Oleksoviç Ukrayna qəhrəmanı adına layiq görüldü. На жаль, з них 37 нагороджуються посмертно. O, Ukrayna Silahlı Qüvvələrinin Quru Qoşunlarının Şərq Qoşunları komandanının mavini, Polkovnik Şivarok Vladimir Vasilyoviçə briqada generalı hərbi rütbəsi verib. O, Yaroslav Müdrik Milli Hüquq Universitetinin Hərbi Hüquq İnstitutunun rəhbəri Ədliyyə Polkovniki, Mennikə Ədliyyə generalı hərbi rütbəsi verib. O, briqada generalı rütbəsini Qərb Əməliyyat Komandanlığının komandirinin mavini Polkovnik Bogomolov Artem Yevgeniyeviçə verib. O, Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı Zaluzhny Valeriy Fedoroviçə general rütbəsi verib. Звання бригадного генерала, полковнику Богомолову Артему Євгеновичу, заступнику командувача військ оперативного командування «Захід». Я присвоїв звання генерала головнокомандуючому Залужному Валерію Федоровичу, головнокомандуючий Збройних сил України. Слава Україні! Ukraynaya şöhrət.